Mən Şirinova Nazilə, Rəhim qızı. Biz Gədəbəy rayonu Çoban kəndindənik. Biz ailədə iki bacı idik. Atamın işləri yaxşı getdiyinə görə biz Kastramaya köçməli olduq. Mənim 8 yaşım var idi biz Kastrama şəhərinə gedəndə. Böyük ümid xəyallarla getmişdik. Papam yanında mən çox özümü xoşbaxt hiss eləyirdim. Həmişə çox rahat. Mən heç inanmırdım ki, nə vaxtsa papam olmaq. İşləri daha yaxşı getməyə başladı və Azərbaycanlılar, orada olan bütün Azərbaycanlılar papamı gözləri götürmürdü. Hamısı yəni paxıllanırdı. Artıq nə pul haqq hesabı var idisə bilmirəm. Başladı təhdidlər. Papama ayaqqabısını uğrayırdılar vitrindən. Yəni papam üçün adam göndərirdilər. Və bir gün mamam yola salırdı papamı 2000-ci ildə. Yəni gecə saat 12-də papam çıxırdı. Mamam qapını açanda bir cavan oğlan gəldi. Girdi içəri. Mamla süpürəşdilər, o mamı vurmuşdu. Sonra papam ona balta ilə vuranda o papamı vurub. Bizim çox gözəl ailəmiz var idi, bir gecənin içində yox elədilər. Belə beşimiz də öldük də o gecə. Beşimiz deyəndə mamım hamilə idi, bizim qardaşımız olacaqdı. Mamama, papama, qardaşım hamısını aldılar, əlimdən bacımla qaldı. Papamın qucaqlayıb çığırırdım var gözümdən ki, papa ölmə, bizi atma, bizi tək qoyma. Papam mənə son sözü oldu ki, bacını atma. Mənim atamın can üstündə idi, yəni vurulmuşdu, qan içində yerdə idi. O, papamla bir yerdə çörək kəsən gəldi evə o kişi. Yəni, mündür xorjunlu kişi idi, tanıyıram papamla oturub dururdu. Yəni, o, kömək eləməkdən pul axtardı. Yəni, mənə dedi, harada pulunuz var, gətir, mən çantada pulu ona verdim. O, sonra dedi, papanın üstəki pulları da çıxart, ver. Mən onu da verdim, o kunada oturub, o hadisədə biz qorxu içində, papam, mamam qan içində, amam o kuxunada pul sayırdı mənim gözümün qabağında. Bizim ailəvi dostlarımız var idi. Sonra bizi apardılar onların evinə, Mahirin Zülfiyyənin evinə. Biz iki bacı orada, yəni səhər açdıq. Sonra bizi gətirdilər, Gədəbəyə, papamı dəfin elədilər. Biz qaldıq orada. Papamın 40 günü mamı gətirdilər. Papamın 40-ında mamı bastırdılar. Mən 12 yaşda, yəni uşaq papamı öz əllərimizlə qoyduq torpağa. Valideynsiz ortalarda qalmaq çox bir pis hissdir. Bütün hər kəsin sayazığı gəlir. Qohumların, tanışların. Özünü, yəni, yetim hiss eləmək özünü çox pis şeydir. Hər kəsə unutulmuşam ki, mənim papam, mamam yoxdur. Kaş papamın, mamamdan bizi də öldürərdilər, həqiqətən. Onlar bir dəfə öldü, biz hər gün ölürük. Bütün həyatım donubdur. Mən keçmişlə yaşayıram. Papamı, mamı dəfn elədikdən sonra biz bacımla ikimiz qaldıq tək tənha. Nənə-baba himayəsində. Biz böyüdük, illər keçdi. Amma o yarı hələ də qaysaqlamadı. Mən axı o cinayətin şahidi olmuşam. Yəni gözümün önündən getmir. Hər gün o travma ilə yaşayıram. Hər gün gözümün qabağındadır. Papamı, mamı necə qədilə yetirdilər. Mən papamı yaşamaq istəyirdi. Onlar mənim əlimdən aldırlar, şimdi istəyirəm hamısı, kimin əli var, hamısı tutulsun.